Qax rayonunun Qum kəndində 25 yaşlı Tural adlı gəncin qeyri-adi istedadı var. Onun yaradıcılıq qabiliyyəti bir başqadır. Tural təbiət dərinliklərində gördüklərini yaratdığı əsərlərdə necə göstərir, bunu əməkdaşımız İlkin Piranovun sujetində biləcəksiniz. Tural Manafovun 25 yaşı var. 15 yaşından daş üzərində döymə və ağac oyma sənəti ilə məşğuldur. Tollantı hesab olunan hər hansı bir ağac parçalarından müxtəlif görünüşlü figurlar düzəldi. 10 ildir bu işlə məşğul olan gənc usta yaratdığı əsərlərlə insanların zövqünü oxşuyur. Əsasən ağacların kök hissələrindən özünə məxsus üslubda bir sənət əsəri yaradır. Topladığı ağac qırıntılarına baxanda bu ağac parçalarından hansısa bir mənanı kəsb edən figurun yarana biləcəyi inandırıcı gəlmir. Ancaq Tural öz daxilində olan yaradıcılıq qabiliyyətinin sayəsində yararsız kimi atılan ağac parçalarına yeni nəfəs verir. 25 yaşlı Tural Manafov gördüyünüz kimi belə lazımsız ağac kötüklərindən, ağac parçalarından bu halda lazımı istifadəyə yararlı figurlar düzəldir. Tural Manafov deyir ki, uşaq vaxtlarından onda yaradıcılıq qabiliyyəti olub. Belə bir sənət növü ilə ailəsində heç kim məşğul olmayıb. Sənətin incəliklərini müəllimləri öyrətsə də sonradan özü təkmilləşdirib. Sənətkar birinci növbədə yaradıcılığı fikirləşir. Yəni o istənilən bir şeydə hazırlamaqdan qabaq onda pulu yox. Təbii ki, marağı fikirləşir. Tural həm də hazırladığı figurlardan gəlir də əldə edir. Əsərlərinə əhali tərəfindən marağın böyük olduğunu söylüyor. Biz adicə kötüyün üstündə çox şey görə bilirik, çox maraqlı bir şeylər görə bilirik. Və təbii ki, onları da istəyirik insanlara çatdıraq. Gənclərin hansısa bir sənətə yiyələnməsi sevindirici haldır. Tutduğun hansı sənət olur olsun, gərək öz işini, öz sənətini sevəsən. Necə ki, Tural Manafov kimi. İlkin Piranov, Mübariz Məmmədov, Space, Qax.